Çalışma 13. Kanın hansı qiymətlərində belə bir tənliyin hər iki kökü mənfi 1-3 aralığında yerləşər? Düzdür, bunu qrafikə görə də həll etmək olar. Amma mən bu üsulu tətbiq eləyəcəm. İlk öncə diskriminantını tapacağım. Diskriminantı 4 k kvadratı. Çıx 4 vur, 1 vur, k kvadrat çıxılsın 1. Yəni 4 k kvadrat çıx, 4 k kvadrat üzərinə gəl 4. Diskriminant 4-dür. Köklərindən biri mənfi b üzərinə gəl kökdə d bölünsün 2 adı, düzdür mü? İkincisi də onun minusudur. Yəni köklərindən biri olacaqdı 2k üzərinə gəl 2 böl 2. Yəni k üstə gəl 1. İkinci kök olacaqdı 2k çıx 2 böl 2. Yəni k çıxılsın 1. Həmin o köklərin 3 ilə mənfi 1 intervalında götürəcəm. Hər tərəfdən 1 çıxsam sol mənfi 2, sağ 2 olacaq. Bir dəfə də həmin o k çıxılsın 1-i mənfi 1, 3 intervalında götürüb hər tərəfə 1 əlavə eləsəm, onda 0, 4 intervalında olur. Ədəd oxunda qeyd edirəm, mənfi 2-ni, 2-ni, 0-ı və 4-ü. Bir aralığımız mənfi 2-dən 2-yə, bir aralığımız 0-dan 4-ədir, üst-üstə düşdüyü aralıq 0, 2 intervalıdır. Deməli, K-nın 0, 2 intervalında köklər mənfi 1, 3 intervalında yerləşəcək. Cavabımız Y variantı.